Burada əsas məsələ faktiki Ermənistanı sülh prosesindən kənarlaşdırmağa nail olmaq idi İranın birinci düşüncəsi. İkincisi bunu özünün qırmızı xətti elan edib milli maraqları çərçivəsində salmaq məsələsi idi. Üçüncüsü isə Ermənistanın konkret xəbərdarlıq elan edərək ki, Zəngəzur dəhlizi atılarsa onu hansı taliyə gözləyir? Açığı nə Qərb, nə Rusiya Ermənistan daxilində bu qədər gücə malik olmadığı faktori ilə üzbəüz qaldı. Çünki dünənki proseslərə qədər 102. ordu formal da olsa, yəni rəsmi də olsa, heç olmasa Rusiyanın hərbi hissələri funksiya və silahiyyət baxımından Ermənistanın sərhədlərində idi. Lakin dünənki proses göstərdi ki, artıq burada İran mövcuddur və prosesin biraz da Latın dəhlizinin bu keçmiş istifadədən çıxarılmış yolu üzərində baş verməsi. Həm də belə deyək də, bu İranın xüsusən də cənubdakı biz onu adlandırırıq deməli mehri ərazisi onun üzərində deyil, daha çox şimala doğru çəkilməsi də bizdə bəzi qənaətləri formalaşdırmış oldu. Və çox maraqlı məsələ bundan ibarətdir ki, dərhal erməni mənbələrində belə bir əsaslandırmanı da mən oxudum ki, əslində İran Ermənistanı yüksək səviyyədə dedikdə söhbət gedir məhz Paşinyan səviyyəsindəki sülh bağlamaq üçün müəyyən razılaşmalara getmək ehtimalını İran dəyərləndirirdi. Və Vaşinqtonda bir neçə gün sonra baş tutacaq görüş öncəsi konkret olaraq sülh sektorunda və İranın çalışması ki, Azərbaycanın müharibəyə cəlb edilməsi və yaxud da bu yüksürgən məlum qalması kimi proses yaşansın və bu bir avası təbii ki, İranın müdaxiləsi anlamına gəlir. Dərhal da biz baxmalıyıq ki, bu dəhliz məsələsi düğüm bir məsələyə gəlib çevrilir. Çünki qısa bir informasiyanı burada məsələn bölüşmək istəyirəm. May ayında Azərbaycanın taliyi üçün, bölgənin taliyi üçün Çinin bölgədəki orta dəhliz proyekti üçün həlledici ay olacaq və bu həlledici ay onunla bağlıdır ki, Ukrayna müharibəsi beynəlxalq ənənəvi yolları sıradan çıxardığı Çinin də demək olar ki, istehsalı Avropaya tormuzlanmayla yönəlməkdədir. Çinin bütün limanları doluqdur və Azərbaycan buna adekvat, əlbəttə ki, ələt iqtisadi zonasını açmaqla həmin yükləri Avropaya göndərməyi düşünür. Lakin bu ələtin açarı Zəngəzurdadır. Ələt Avropaya getməlidir, bu yol gəlib Zəngəzurdan keçməlidir. Və belə bir ehtimal var ki, cənubu özünü qırmızı xətt elan edən İran buna imkan verməyəcəkdir. O zaman Azərbaycan bu məsələni dünən toqquşmanın baş verdiyi Laçın və onun üzbəyüzündə yerləşən Şahbuz istiqamətində də inşa edə bilər. Və dərhal biz xəritələrdən baxanda gördük ki, həmin yol əslində bizə imkan verir ki, hava xəttindən cəmi 18 kilometrlik məsafəyə malikdir və Qaragöl əməliyyatı imkan verir ki, biz Naxçıvan istiqamətini hava xətti ilə rahat görək.